Amma belə də olur, ha, bax, əvvəldən deyim sizə, sonra mənimlə dava eləməyin. Bunu mütləq deməliyəm sizə. Birinə belə də olur hərdən. Tez-tez də olur. Birinə gizlin yaxşılıq elirsən, gizli. Heç özü də bilmir. Heç kəs də bilmir. Allah da gəlir deyir ki sənə, bax qulaq asın mənə. Deyir mən də sənə kömək eləyim bu işdə. İxlası artırasan. Deyirsən ilahi əlbəttə kömək elə. Necə kömək eləyəcəksən mənə? Sən ona gizli yaxşılıq elə, mən şərait yaradacağam. Yaxşılıq elədiyin adam sənə xəyanət eləyəcək. Hədislərdə var, bu məqamda sevinin, şad olun. Yaxşılıq elədiyiniz adam ki, gizli ona yaxşılıq eləmisiniz. Sizə xəyanət eləyəndə sevinin, çünki bu ixlası artırır. Bu xalisliyi artırır. Buna Allah xüsusi mükafat verəcək.